olsun əziz tamaşaçılarımız. Aləmzi Xəzərində həkimlər yenidən iş başındadır. Bu həftənin son həkim işini izləyirsiniz. Bugün də mən düşünürəm ki, çox maraqlı qonaqlarımız var və maraqlı mövzularımız var. Məhz sizin tibbi biliklərinizi artırmaq üçün bugün sizi maraqlandıran və biraz az danışılan mövzularda söhbətlərimiz olacaq. Mövzumuzu sizə elan edim. Amma istəyirəm biraz daha diqqətli olaq bu mövzuda, daha aktiv olaq. Sizin zənglərinizi gözləyirəm 012-404-31-15 nömrəsinə. Çünki növbəti qonağımızla biz, belə deyək, dünyaya açılan pəncərə olan gözlərimizdən danışacaq. Bəziləri mənim kimi pəncərədən baxır dünyaya, ikili pəncərə olur. Bəzi göz problemlərində biz təəssüf ki, elə gecikmiş hallarda həkimə müraciət edirik ki, artıq həkim belə çarəsiz özünü hiss edə bilən anlar olur. Amma müasir oftalmologiya çox inkişaf edib və bu mövzuda bizim qonağımız Respublika Müalicəvi Diagnostika Mərkəzinin vitro-retinal göz cərrahı, tibb üzrə elmlər doktoru, doktor Tural Qəlbinur olacaq birazdan studiyamızın qonağı. Mən istəyirəm ilk öncə studiyamızın əlaqə nömrəsini xatırladım, 012-404-31-15. Yəni biz vitro-retinal göz cərrahisi dedikdə göz dibi xəstəliklərindən danışırıq, retinadan danışırıq. Amma ilk öncə bizim qısa bir süjetimiz var. Gəlin o sujeti diqqətlə izləyək, özümüz üçün bir nəticə çıxaraq, sonra qonağımızı studiyamıza dəvət edək və onunla söhbətimizə başlayaq. Buyurun, gəlsin sujetimiz. Görməniz zəifləyib, elə bil gözünüz önündə ildırım çaxır, qara kölgələr ya da uçuşmalar görürsüz, yarımçıq görürsüz, heç nə görmürsünüz? Bunlar torlu qışanın qopması əlamətləridir. Keçər deyib, oftalmoloq müayinəsini gecikdirməyin. Zamanında həkimə müraciət etsəniz, baş verə biləcək körlüğün qarşısını ala bilərik. Görməli olduğunuz çox xoş məqamlar var hələ. Bizimlə sağlam olun. Və biz davam edirik, əziz tamaşaçılarımız, hansı kamera baxıram, robota baxıram. Və biz davam edirik, doğrudan da görməmizi, gözlərimizi qorumaq çox önəmlidir. Çünki bir anlıq gəlin gözlərimizi yumaq və ən qorxduğumuz bu qaranlıq deyilmi? Yəni biz çıxıb elə küçədə sorğu aparsaq ki, hansı orqanınızı itirməkdən, hansı hissiyatınızı itirməkdən qorxarsınız? Yəqin ki, 80-90% görməni itirməkdən qorxduğunu söyləyə bilər. Buna görə də bizim gözlərimizi necə qoruyaq? Hansı xəstəliklər zamanı daha gözü açıq olmalıyıq, gecikdirmək olmaz. Bütün bu sualların cavabını Respublika Müalicəvi Diagnostika Mərkəzinin vitro-retinal göz cərrahı tibb üzrə elmlər doktoru doktor Tural Qəlbinuru studiyamıza dəvət edirəm ki, bütün bu sualların cavabını bizə versin. Buyurun doktor. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Çox xoşdur sizi studiyamızda görmək. Və mən nəzərinizə çatdırım ki, Tural doktor 19 yaşında göz xəstəlikləri sahəsində başlayan dünyanın ən gənc oftalmoloqudur. 23 yaşında tibb elmləri namizədi və 34 yaşında Azərbaycanın tibb sahəsində ən gənc elmlər doktoru alimlik dərəcəsini alan ilk Azərbaycanlı oftalmoloq həkimdir. Öz ixtisası üzrə Türkiyədə təhsil alıb və bildiyim qədər 2009-cu ildə Azərbaycan Respublikası Prezidentinin imzaladığı xaricdə təhsil üzrə dövlət proqramının qalibisiniz. Bu haqda biz danışacağıq. Çox dəyərlisiniz Azərbaycan səhiyyəsi üçün. Sizi çoxları tanır, istər həkimlər, istər insanlarımız. Və mən istəyərdim ki, biz elə başlayaq mövzumuza. Görmənin azalması, çəpli, bilməm, bu haqda çox danışmışıq əslində. Amma nədənsə söhbət göz dibi xəstəliklərinə gələndə açıq deyəcəm, bəzi oftalmoloqlar belə o sahəyə girmək istəmirlər. Çünki çətindir, nəticə almaq çətindir, xəstəni məmnun salmaq çətindir. Siz razılaşarsınız bu mövzuda mənimlə. Ümumiyyətlə, maraqlıdır, torlu qışa, başqa sözlə desək, göz dibi xəstəlikləri dedikdə, biz hansı xəstəlikləri nəzərdə tuturuq? Çox sağ olun, Mütlu xanım, təqdimatınız üçün. Ümumiyyətcə, göz xəstəlikləri, göz nə qədər kiçik bir orqan olsa da xəstəliklər hədsiz çoxdur və bunların da İçərisində gözün torlu qışası, göz dibi ən çətin və bəzən müalicəyə tabi olmayan bir hissədir göz dibi. Ümumiyyətcə, göz düşünün ki, bənzəyir bir kameraya, bir fotoaparata, biz düyməni bastıqda orada olan bir kamerada necə bir şəkil həkk olunur lentə və yaxud da ki,
bir yeni bir rəqəmsəl olaraq yeni bir kartlara. Bugünkü gün biz də bir yerə baxdığımızda şəkil bizə həkk olunur torlu qışaya və oradan da ötülür beynə və biz görürük. Yəni ki, torlu qışada və başqa bir halda desək, retinada hər hansı bir patoloji dəyişikliklər olsa, hər hansı bir bir zədə olsa, hər hansı bir müəyyən bir qopmalar olsa, şəxs görməsini itirə bilər. Və əgər biz buna zamanında müdaxilə etməzsək, bu körlüklə nəticələnə bilən bir haldır. Belə deyək, fotoaparatın plonkasıdır deyə bilərik biz. Bəli, o şəkillər həqiqə olunan plonkadır bu torlu qışa. Və onun problem yaşaması görmənin itməsi ilə nəticələnə bilər. Aydındır. Bəs bu bir insan necə bilə bilər? Hansı şikayətlər varsa biz dərhal artıq torlu qışanın o retinanın qopmasından şübhələnməliyik. Bilirsiniz, ilk öncə şəxs gözünün önündə hər hansı bir uçuşmalar hiss edir və yaxud da ki, görmədə bir zəiflik hiss edir. Yəni, yeni bir şikayətdir bu və yaxud da ki, görməsi itir və yaxud hissəvi şəkildə itir. Yəni, bu, bilavasitə xəstənin görmə ilə bağlı bir diskonfortuna bağlı olaraq xəstələr bizə müraciət edirlər. Yəni, zəif görməyə mi başlayır, yoxsa belə deyək, görmə sahəsi mi azalır? Yəni, məhz torlu qışa haqqında bizə siqnallar, yoxsa yatırıq səhər görməyərək mi oyanırıq? Bilirsiniz, bu müxtəlif xəstəliklərdə müxtəlif görə özünü göstərə bilər, amma təbiidir ki, zəiflik, yəni görmənin zəifliyi və görmənin itməsi və eyni zamanda görmə sahəsinin daralması bu xəstəliyin bir başlanğıcını, yəni bizə bir siqnalı ola bilər. Ümumiyyətlə, gözlə bağlı, məncə, kiçik bir şikayət varsa belə dərhal həkimə getmək lazımdır. Tamamilə doğrudur. Aydındır. Əziz tamaşaçılar, bir daha nəzərdə çatdırım ki, qonağımız Respublika Müalicəvi Diagnostika Mərkəzinin vitro-retinal göz cərrahı, tibb üzrə elmlər doktoru, doktor Tural Qəlbinurdur. Tural doktorun, belə deyək, çalışdığı xəstəxanalar, Azərbaycandan danışmıram, xaricdə qatıldığı elmi toplantıların siyahısı çox uzundur. Mən onları çalışacağım indi veriş ərzində sizə daha yaxından tanıdım. Tural doktorun şəxsi Facebook səhifəsi var. Sosial şəbəkələrdə də kifayət qədər aktivdir. İzləyicilərinə maraqlı, faydalı məlumatlar verir. İli oradan da məncə tanış ola bilərsiniz. Mən istəyirəm, biz danışaq biraz yaş qrupundan. Yəni, torlu qışasının qopmasını riski daşıyan insanlar kimlərdir? Hansı yaş qrupu daha risk qrupundadırlar? Bilirsiniz, ümumiyyətcə, bir sıra xəstəliklər var, məsələn, sistemik xəstəliklər, məsələn, bunlardan diabeti biz götürsək, şəkər xəstəliyini götürsək, göz dibində bilavasitə, yəni kiçik damarlarda törətdiyi, yəni diabetin fəsadı kimi, yəni torlu qışada ciddi bir fəsadlar törədə bilir. Bu, təbiidir ki, daha gənc yaşlarda da başlaya bilər. Məsələn, bizim çox gənc yaşlı xəstələrimiz var ki, bunlar artıq torlu qışada ciddi bir fəsadlar var. Məsəl üçün, 20 yaşlardan deyək ki, məsələn, diabetə biz bunu şamil etsək. Bundan başqa, yüksək eynək, yəni miyopiyası olan, yəni uzaqdan pis görən şəxslərdə, yəni bu şəxslər də artıq risk qrupundadır və burada yaşlar, hətta bizim 8-9 yaşında əməliyyat etdiyimiz uşaqlar var, hansı ki, bunlar artıq 8-9 yaşında artıq mənfi 15-dir. Yəni, göz qüsuru. Yüksək dərəcəli miyopiyadır artıq. Yəni, yüksək dərəcəli. Ümumiyyətcə, bütün miyopik xəstələr hər zaman bir torlu qışada olan bir qopması riskini daşıyan bir qrupdur. Onun üçün mən həmişə xəstələrə belə bir tövsiyə edirəm ki, hər il, hətta gözdə heç bir şikayətə olmadığı halda belə bir eynək taxırsa, yəni uzağı pis görürsə, yəni mənfi miyoplar, bu xəstələr mütləq həkimə müraciət etməlidirlər. Yəni ildə bir dəfə göz tibbi müayinə olunmalıdır. Yəni bizdə yaş qrupu, bilirsiniz, torlu qışada, hətta mən deyərdim, biz bura erkən doğulmuş körpələri də daxil edə bilərik. Yəni bura bir sıra bir doğuş anomaliyası olan bir patoloji, yəni müxtəlif göz patologiyaları da bura daxildir, hansı ki, bu yaş, hətta mən deyərdim, 0 ayından etibarən başlayır. Yəni, retinoblastomalardan danışırsınız. Müxtəlif, yəni. İlk aylarda rast gəlinən. İlk aylarda və erkən doğulmuş körpələr, yəni bugünkü gün bizim ölkəmizdə çox
popülar olan, təəssüf ki, bu erkən doğulmuş körpələrdə olan problemlər. Yəni biz o xəstəni körpənin ilk 2 ayında, 3 ayında artıq əməliyyat edirik. Əgər bizim müalicəmizə cavab vermirsə, ilk 2 ayında, 3 ayında əməliyyat edirik. Yəni torluq işə patologiyaları, xəstəlikləri ərsində yaş qrupu müxtəlif ola bilər. Müxtəlif yaşlarda bizdə xəstələr müalicə edir. Yəni heç kim sığortalanmayıb. Heç kim sığortalanmayıbdır bundan. Və təbiidir ki, yaşlı qrup, yəni yaşlı nəsil daha çox risk altındadır. Bu da bir sıra gözdə gedən yaşlanmağa bağlı olaraq, yəni torluq işarda müxtəlif dəyişikliklər baş verə bilər. Aydındır. Doktor, bəs bu xəstələrin müayinə və müalicəsi necə aparılır? Deyək ki, siz qeyd etdiniz ki, şikayətlər var və yaxınlaşdı Respublika Müalicə və Diagnostika Mərkəzinə. Yəni, orada mən əminəm ki, bütün avadanlıqlar var bu müayinələr üçün. Ümumiyyətlə, necə aparılır müayinələr və müalicələr? Siz ilk olaraq biz təbiidir ki, xəstənin görməsinə baxmalıyıq, xəstənin ilkin müayinə olaraq göz təzyiqinə baxmalıyıq və eyni zamanda və bundan da başqa xəstənin mütləq göz bəbəyini böyüdərək, damla tökərək xəstələrə və göz dibinə mütləq müayinə etməliyik. Yəni, əsas müayinə ilk bundan başlanılır və bundan sonra əgər ehtiyac varsa müxtəlif diagnostik, alətlərə, diagnostik vasitələrə biz müraciət edirik. Amma əsasən ilk müayinə sadəcə bir damla tökərək gözə göz dibini tam bir müayinəsindən ibarətdir. Aydındır. Mən istəyirəm, biz verilişin girişində izlədiyimiz qısa sujeti bir daha izləyək. Daha sonra sizə daha bir geniş sujetimiz olacaq ki, siz əyani şəkildə bu problemlə tanış olasınız, biraz daha gözü açıq olasınız. Çünki həkim işi verici hər zaman sizin tibbi biliklərinizi artırmaq üçün, sizi marifləndirmək üçün yönəlir. Mən çox təşəkkür edirəm mənim daimi izləyicilərimə, tamaşaçılarıma. Çünki mən harada da görsələr, deyilə ki, Tutu xanım, o qədər məlumatlandıram. Bu çox yaxşı haldır, çox xoşdur ki, bizim tibbi biliklərimiz artır. Sabah biz xarici bir həkimin qarşısına da düşəndə deməsinlər ki, bunlar heç nə bilmirlər. Necə insan sağlamlığı haqqında bu qədər az bilgiyə sahib ola bilər. Gəlin, sujeti bir daha izləyək, daha sonra söhbətimizə qayıdaq. Görməniz zəifləyib, elə bil gözünüz önündə ildırım çaxır, qara kölgələr ya da uçuşmalar görürsünüz, yarımçıq görürsünüz, heç nə görmürsünüz? Bunlar torluq işığının qopması əlamətləridir. Keçər deyib, oftalmoloq müayinəsini gecikdirməyin. Zamanında həkimə müraciət etsəniz, baş verə biləcək körlüğün qarşısını ala bilərik. Görməli olduğunuz çox xoş məqamlar var hələ. Bizimlə sağlam olun. Biz davam edirik, əziz tamaşaçılarımız. Qeyd edim ki, qonağımız Respublika Müalicə Diagnostika Mərkəzinin göz xəstəlikləri uzmanı, vitro-retinal göz cərrahı, tibb üzrə elmlər doktoru, doktor Tural Qəlbinurdur. Və qeyd edim ki, Tural doktor 19 yaşında göz xəstəlik hissasına başlayan dünyanın ən gənc oftalmoloqudur və 23 yaşında tibb elmləri namizədi və 34 yaşında Azərbaycan tibb sahəsində ən gənc elmlər doktoru alimlik dərəcəsini alan ilk azərbaycanlı oftalmoloq həkimdir. Bu bizi çox qürurlandırır. Fəxrimizsiz, Tural doktor, doğrudan. Mən təşəkkür edirəm sizə. Bilsiz nə üçün? Ki, siz bütün, yəni, xaricdə çalışmışsınız, bilirəm, bir neçə xarici ölkədə. Amma bütün bunlara baxmayaraq, yenə də daimi iş olaraq vətənimizi seçdiyiniz üçün. Çünki doğrudan da sizin kimi həkimlərə bizim xalqımızın ehtiyacı var. Biz qayıdaq torluq qışa məsələsinə. Torluq qışasını, yəni, biz dedik ki, hə, torluq qışa qopur. Niyə qopur? Səbəb nədir? Nədir onu oradan qopardan səbəb? Bilirsiniz, torluq qışının qopmasının müxtəlif səbəbləri ola bilər. Qeyd etdiyim kimi, diabet xəstələri bu qrupa aiddir. Diabet nə olur? Diabet xəstələrində göz içərisində müxtəlif damarlar, yeni damarlar əmələ gəlir. Bu damarlar əgər müalicə biz xəstəni etmədikdə, artıq orada bir membran, bir pərdə əmələ gəlir və bu pərdə torluq qışının üzərinə yapışaraq onu daima oradan dartır. Yəni, bir dartma vasitə nəticəsində torluq qışa da qopma olur. Yəni, bu diabet xəstələrində, yəni ikincili olaraq əmələ gələ bilər. Və bundan da başqa eynək taxan, yəni yüksək miopiyası olan şəxslərdə orada çox incə bir, torluq qışa da incə bir dəyişikliklər olur, yəni incəlmələr olur torluq qışanın çevrəsində, içərisində. Və bu o qədər incə olur ki, hər hansı bir orada bir
hərəkət, yəni göz insan aktiv olan insanlar, çox hərəkətli olan insanlar və yaxud da ki, müəyyən bir yaşla bağlı olaraq gözün içərisində bir maye var. O maye zamanla öz yerini dəyişir və artıq tərkibini də dəyişir və o incə olan sahələri özünlə yəni dartaraq orada bir dəlik əmələ gətirir və yaxud da ki, bir yırtıq əmələ gətirir. Bu vasitəsilə də maye göz torluq işığının arxa hissəsinə keçərək bunu öz yapışdığı yerindən qopur. Yəni, əslində, yəni, bu cür yəni, baş verir. Yəni, bunu belə nümunə olaraq necə təsvir edə bilərik? Deyək ki, bir türklərin bir sözü var, incəldiyi yerdən qopsun. Elə mi olur? Yəni, bu bir parçanın hansısa yeri süzülür və bir travma zamanı məhz o yerimi qopur, yoxsa? Və, tamamilə doğrudur. Yəni, hər hansı bir düşünün ki, bir parçanın bir hissəsində bir süzülmə olursa, o artıq tam, yəni bir cırılmaya, yəni torluq şahının tam bir qopmasına yəni gətirib çıxar. Yəni elə bir sadə təsvir etsək, biz bunu bu cür təsvir edə bilərik. Və yaxud da ki, mən belə deyirəm ki, əvvəllər bizim evimizdən bir xalça asılırdı, əvvəllər divardan. Düşün ki, o xalçanın təkrar qopub yerə düşməsidir. Yəni ki, o divarı düşünsək ki, torluq şahıdır. Düşünün ki, oradan tam qopub... Xalça qopur, sürüşür, düşür yerə. Düşür yerə və biz təbii ki, bir növ buna bənziyir bu və burada hədəf əsas müalicə onu təkrar öz yapışdığı yerə qaytarmaqdır. Mümkündürmü bu? Bu tamamilə maraqlıdır. Yəni, bunu deyək ki, aşkarladıq ki, xalça sürüşüb düşüb, müayinə zamanı gördünüz ki, qopub bu incəldiyi yerdən. Bunun daha sonra nə etmək lazımdır? Bilirsiniz, bu bəli, bugünkü gün müasir oftalmologiyada, müasir tibdə bunu təkrar müalicə etmək, yəni bu torluq işığının qopmasının qarşısını almaq tamamilə mümkündür, yəni bir cərrahiyyə ilə. Yəni bu sayılır göz xəstəliklərində ən bir çətin bir cərrahiyyə növü. Təbiidir ki, həkimin təcrübəsi, yəni uzun illər bu cərrahiyyəni etməsi bu çox vacibdir, yəni çox təcrübə olmalıdır. Bir də səbir tələb edən işdir. Və çox səbir və gözün mən deyərdim ki, ən uzun çəkən bir əməliyyat hesab olunur. Adətən bir katarak cərrahiyyəsi bugünkü gün 5-10 dəqiqə arasında çəkirsə, düşünün ki, bu əməliyyat təxminən bir 1 saat, 2 saat, hətta bəzən 2 saatdan daha çox çəkə bilər. Və bu, bir az, mən həmişə deyirəm, torluq işığı cərrahiyyəsi incə sənətə bənziyir, yəni bir incə sənət işidir, yəni çox zərgər işidir, yəni orada... Dəqiqliklə hər ipini yerinə yapışdırmalısan o parçanın, yəqin ki, ona görə. Yəni ki, burada etaplar biz bəzən bilmirik, yəni məsələn, bir katarak cərrahiyyəsində 1-2-3-4 etapdırsa, burada bu etaplar dəyişir. Bəzən fərqli-fərqli üsullar istifadə edirik, müxtəlif lazerdən, müxtəlif qaz, göz içərisində biz qazlar istifadə edirik, tamponada məqsədli və yaxud da ki, silikon yağları istifadə edirik. Yəni, bu cərrahiyyə bizim göz xəstəliklərində digər cərrahiyyələrdən çox fərqlənir. Bir növ bir, hətta bir, mən deyərdim ki, bəzən mən həmkarlarım zarafat edirlər ki, bir neurocərrahiyyədir əslində. Yəni, bunun çünki torluq işığı bir beynin bir uzantısı olduğuna görə, düşünün ki, biz torluq işığının içərisində, əməliyyat, gözün içərisində əməliyyat edirik. Biraz daha fərqli bir cərrahiyyə növüdür. Çox aydındır. Bu çətin işinizdə sizə uğurlar arzu edirəm, doktor. Yəni, əslində uğurlarınız çoxdur, biz bunu hər birimiz bilirik, amma yenə də davamı gəlsin. Və bu dəqiqələrdə bizim bir sujetimiz olmalıdır, əziz tamaşaçılarımız. Bu sujeti bizə Respublika Müalicəvi Diagnostika Mərkəzi təqdim edir ki, biz xəstəliklərimiz mövzusunda mariflənək gözü açıq olaraq və müəyyən situasiyalarda nə etməliyik bu haqda minimum məlumatımız və bilgilərimiz olsun. Gəlin, sujetimizi izləyək, daha sonra studiyamızda Tural doktorun söhbəti bizə davam etdirərik. Buyurun, sujet gəlsin. Əvvəldən zədəm olmuyor. Göz get-gedə özü zəifləyir. Biz də İrana ayrı müalicədən ötürüm getmişdik. Orada açıq istədim, yazdıram. Oradakı həkim baxdı, dedi, sənin gözündə milvari suyu var, yetişib, əməliyyat olunmalıdır. Əməliyyatdan əvvəl bu gözü çox zəif görürdü. Həddindən artıq, heç biz onun milvari suyun olduğunu bilmirdik. Həkim dedi ki, ola bilməz ki, mən milvari suyun əməliyyat edəyim, o göz görməyə. Burada nəsə problem var.
göz belə tutuldu ki, elə bir şeyə baxanda o baxdığı şeyə qara bir ləkə düşürdü. O ləkə imkan vermirdi görəsən ki, sən açıq görəsən. Orada o həkim bizə məsləhət gördü, gedin Tehrana. Ancaq bu Tehranda əməliyyat olunur. Mən heç ora getmədim. Gəldim Azərbaycana. Biz xəstəni müayinə etdiyimizdə göz dibində, görmənin tam mərkəzində sarı ləkə deyilən, başqa bir adla makula adlanan hissədə görməni makulanın dəliyini aşkar etdik. Xəstə gec bizə müraciət etdikdə, biz bunu gec əməliyyat etdikdə, bizim əməliyyat uğurlu olsa belə, bəzən görmə tam yaxşı ola bilir. Xəstəmiz bizə müraciət etdiyində bir gözündə görmənin azalması və eyni zamanda görmədə rəng dəyişiklikləri və eyni zamanda bir nöqtəyə baxdığında o nöqtəni əyri gördüyünü bizə ifadə etdi. Əslində bu xəstəmiz bir müddət bundan əvvəl başqa bir ölkədə katarakt əməliyyatı keçirdi və katarakt əməliyyatından sonra görməsində azalma ilə əslində bizə bir müraciət etmişdi. Əvvəldən zədəm olmayıb, göz get-gedə özü zəifləyib. Biz də İrana ayrı müalicədən ötürüm getmişdik. Orada açıq istədim yazdıram, oradakı həkim baxdı, dedi sənin gözündə milvari suyu var, yetişib, əməliyyat olunmalıdır. Əməliyyat olundu, əməliyyatdan bir həftə normalını görmə oldu. Biz gəldik İrandan bura, Sumqayıta, bir 15 gün keçəndən sonra görmə itdi. Görmə itdi, biz qayıtdıq bir də İrana, həkimin yanına. Dedik, ay həkim, vəziyyət budur. Həkim dedi ki, ola bilməz ki, mən milvari suyunu əməliyyat edeyim, o göz görməyə. Burada nəsə problem var. Orada həkim bizə məsləhət gördü, gedin Tehrana. Ancaq bu Tehranda əməliyyat olunur. Ya da Azərbaycanda klinikalar var. Xarici həkimlər gəlir, orada gözün əksində çəkirlər, əməliyyat deyirlər. Tuta bilsəz, belə həkim tapa bilərsiniz. Biz də gəldik Azərbaycana, klinikalara getdik, gözün əksini çəkdik. Dedilər, gözün kökündə qırıcadır. Maye də gəlib yığılır, görmə itir. Bu əməliyyat olunmalıdır. Bizə siftə həkimlərdən dedilər ki, burada Azərbaycanda yoxdur belə həkim ki, bunu əməliyyat eləsin. Siz ya Tehrana getməlisiniz, ya Türkiyəyə getməlisiniz. Biz də gözləyəsi olduq. Sonra deyən oldu, adres verdi, gəldik Tural həkim dedilər. Gəldi, baxdı, yoxladı, dedi, bu əməliyyatı mən eləyirəm. Biz xəstəni müxtəlif diaqnostik alətlərlə müayinə etdik və görmənin mərkəzində yerləşən makul adlanan sahənin dəliyini gördük və əlbəttə ki, bu hal əməliyyata birbaşa göstəriş bir vəziyyət idi. Bir həftə onu müəyyən damcılarla müalicə elədilər, həftədən sonra əməliyyat elədi. Əməliyyat elədi, doktor dedi ki, bunun elə bil ki, göz çuxuru arxasında o qırıca, o dəlik olan yeri tikməliyik. O alınsa əvvəlki kimi, maye yığılmasa görmə yaranır.
Ümumiyyətlə, makula dəliyinin yeganə, tək müalicəsi bu cərrahi yolladır. Çünki biz bunun bir medikamentoz bir müalicəsi yoxdur. Yəni birbaşa biz gərək göz dibinə müdaxilə edərək o dəliyin qapanmasına nail olmalıyıq. Bizim keyfiyyətli görməyimizə səbəb görmənin tam mərkəzidir, yəni makula adlanan bir hissədir. Əgər orada hər hansı bir dəyişiklik və makula dəliyi kimi ciddi bir xəstəlik olduğu zaman bizim görməmiz ciddi bir şəkildə azalır və görmənin keyfiyyətlidir. Əsasən, xəstələr nədən şikayət edirlər? Bu xəstələrimiz görmənin, əlbəttə birinci növbədə görmənin azalması, bundan başqa görmə keyfiyyətinin itməsi, xüsusən rəng görmənin azalması və bir nöqtəyə baxdıqda o hissənin əyri, yəni məsələn düz xəttə baxdığında düz xətt halında deyil, əyri bir şəkildə xəstələr şikayət edirlər, bunu ifadə edirlər həkimə gəldikləri zaman. Yəni bu hal olduqda mütləq göz dibi, göz bəbəyi böyüdülərək, genişlədilərək, yəni müxtəlif damcılarla göz dibinə mütləq incələmək lazımdır və müxtəlif diaqnostik alətlərlə mütləq müayinədən keçməlidirlər bu xəstələrimiz. Makula dəliyinin əməliyyatı vitrektomiya adlanan metodla olur. Vitrektomiya zamanı biz şüşəvari cismi, yəni gözün daxilində o maye şəklində olan şüşəvari cismi biz xaric edirik və xaric etdiyimizdən sonra torluq şanın bir üst qatı var. Biz ona daxili membran qatı deyirik. O qatı soymaqla və xəstəyə əməliyyatın sonunda gözün içərisinə qaz vururuq və xəstəyə bir həftə, bəzən biraz da bundan artıq üzü aşağı pozisiya verərək bu dəliyin bağlanmasına yardımcı oluruq. Ümumiyyətlə, əməliyyatın uğurlu olma dərəcəsi, uğurlu olma faizi 90%-dən yuxarıdır. Yəni biz 90% xəstələrdə bu əməliyyatı uğurla edə bilirik. Amma əlbəttə ki, daha geniş dəliyi olan xəstələrdə, yəni uzun müddət, 6 ay və bundan daha artıq vaxt keçən xəstələrdə bəzən əməliyyat etsək də belə, bəzən bu dəliyi tam bağlanmır və bəzən məcbur qalırıq ikinci dəfə xəstəni bir daha əməliyyat edək. Ona görə də əgər belə bir dəyişiklik varsa bir xəstəmizdə, yəni göz dibində belə bir patoloji dəyişiklik varsa, tez bir zamanda əməliyyat olunmalıdırlar. Yəni əməliyyatı nə qədər uzun müddət vaxt keçirsə, xəstə əməliyyat olunmursa, əməliyyatın da uğurlu olma dərəcəsi aşağı düşür əlbəttə ki. Əgər bu xəstəmiz bizə biraz da gec müraciət etsəydi, əlbəttə ki, əməliyyatın uğurlu olma səviyyəsi, dərəcəsi aşağı düşür olacaqdı. Yəni, yaxşı haldır ki, bu xəstəmiz bizə tez bir zamanda müraciət edibdi və biz tez bir zamanda da bu xəstəmizə müdaxilə etmişik. Biz əməliyyata gələndə görmə yox səviyyəsində idi. Amma indi görür, yaxşıdır, heç bir narahatçılığım yoxdur. O doktorda bir yanaşma, bir mehribançılıq var. Mən onu hiss elədim, elə rahatçılıqla da o əməliyyata getdi.
Sağ olsun, belə həkimlər olan yerdə heç arada getmək ehtiyac deyil. Öz ölkəmiz, öz yerimiz, öz həkimlərimiz hamısından yaxşı. Minnətdarıq belə gənc həkimlərə, gedib oxuyublar, gəliblər xalqın xidmətində dururlar. İndi buradan üzr istəyirəm, Tehrana get, fasların dilini bilmirsən, bir tərcüməçi tut, orada da sən dediyin o nə tərdesin. Üzr istəyirəm, öz dilindən öz dərdini həkimə deyə bilməyəndən sonra çirik-çirik, heç bu da bir nəticə verəsi şey deyil. Hə, elə mən minnətdaram ki, bizdə belə həkimlər var. Xala, bax görürsən, burada əməliyyatdan əvvəl, bax belə bir səndə, belə bir görmənin tam mərkəzində belə bir yırtıq var idi, dəlik var idi. Bugün artıq təxminən, bugünkü müayinəmiz təxminən əməliyyatdan bir ay sonraki müayinədir, görürsən. Və bu tam belə, bax burada belə bağlanıbdır tam, çox uğurlu bir şəkildə. Göründüyü kimi, bu tam görmənin mərkəzi tam qapanıbdır. Yəni göz anatomiyası necə olmalıdır, yəni arxitekturası gözün görmənin mərkəzi necə olmalıdır, bu gündə bəli, gördüyün kimi tamamilə bağlanıb. Yəni dəlik yoxdur və tam orası, tam mərkəz, tam bağlanıbdır. Maye də yoxdur. Maye də yoxdur və göründüyü kimi tamam. Burada məsəl üçün görürsünüz belə bir körpü kimi, asma körpü kimi belə bir maye yığıntısı var. Görürsünüz burada içəridə qalxmış vəziyyətdədir. Ancaq burada isə bugünkü müayinədə belə tam bağlanıbdır. Ümumiyyətlə, makula dəliyi yaranma səbəbi əsasən yaşa bağlı bir problemdir. Göz içərisində bir şövari cisim adlanan bir maye var. Şövari cisim yəni zaman keçdikcə, illər ötdükcə torlu qışardan ayrılır. Yəni əslində bir kapsul şəklində torlu qışaya yapışıq şəkildə olur və zaman keçdikcə, yaşa dolduqca bir şəxs o bizim hər kəsdə, yəni fizioloji olaraq, normal olaraq oradan ayrılır. Və bu ayrıldığı zaman bir sıra patoloji dəyişikliklər əmələ gətirə bilər. Bunlardan biri də əlbəttə ki, görmə mərkəzində olan makuladır, yəni makulanın dəliyi baş verir. Bu əsasən qadınlarda makula dəliyi kişilərə nisbətən 3 dəfə daha çox rast gəlir. Makula dəliyinin ikinci səbəb zədə ola bilər. Hər hansı bir travma nəticəsində görmə mərkəzində ciddi bir dəyişikliklər ola bilər, eyni zamanda makulanın dəliyi baş verə bilər. Bundan başqa diabet xəstələrində, şəkər xəstələrində göz dibində bir müxtəlif bir gecikmiş hallarda pərdə, örtü əmələ gəlir və bu örtüyün ikincili olaraq görmə mərkəzini əhatə edirsə, oranın dartılması nəticəsində görmə mərkəzində bir makulanın dəliyi baş verə bilər. Necə göz dibində bir dəyişiklik olduğunda, yəni hər hansı bir görmə mərkəzində bir patoloji bir dəyişiklik olduğunda, bu birbaşa bizim görməmizə bilavasitə təsir edir. Və çünki makulada fotoreseptorlarla zəngin olan bir hissədir və görmənin hüceyrələri əsasən bizim tam orada yerləşir. Yəni orada hər hansı bir dəyişiklik bizim rəngli görməmizə və bizim yaxşı görməmizə təsir edir. Doğrudan da çox maraqlıdır əslində belə xəstələrin tarixçəsini danışmaq, hekayəsini danışmaq ki, hər kəs özünə lazım olan məlumatı oradan götürsün. Və mən yeni qoşulan tamaşaçılarımızı nəzərinə çatdırım ki, həkim işinin bugünkü qonağı Respublika Müalicəvi Diaqnostika Mərkəzinin vitro-retinal göz cərrahı tibb üzrə elmlər doktoru doktor Tural Qəlbi Nurdur. Və qeyd edim ki, Tural doktor 2006-2008-ci illərdə İsrailin Yerusalim şəhərində Hadassah Hebrev Universitetinin oftalmologiya kafedrasında vitro-retinal xəstəliklər və
cərrahiyyə üzrə cərrahi fellowship təhsili almışdır. Həmin ildən 2010-cu ilədək dünyanın ən aparıcı tibb universitetlərindən biri olan Kanadanın Toronto Universitetinin göz xəstəlikləri kafedrasında vitro-retinal göz cərrahı kimi çalışmışdır və hal-hazırda Respublika Müalicəvi Diaqnostika Mərkəzində öz iş fəaliyyətini davam etdirir. Ən gənc, belə deyim, 19 yaşında göz xəstəlikləri ixtisasına başlayan bir gənc oftalmoloqdur və 23 yaşında tibb elmlər namizədi və 34 yaşında Azərbaycan tibb sahəsində ən gənc elmlər doktoru alimlik dərəcəsini almış bizim fəxrimiz həkimimizdir. Təbii ki, belə bir fundament olmasaydı, təməl, bugün bu əməliyyatları belə rahatlıqla müzakirə etmək, danışmaq olmazdı. Çünki öncədən bu xəstəliklər üçün, bu xəstələr üçün biz ya xaricdən mütəxəssis dəvət edirdik, ya özümüz xaricə gedirdik. Amma nə yaxşı ki, artıq öz vətənimizdə bu əməliyyatları tam əminliklə, güvənlə etibar edə biləcəyimiz həkimimiz var. Buna görə sizə təşəkkür edirəm. İcazənizlə bir telefon xəttində tamaşaçımız var. Onu qəbul edək, sonra bu xəstə mövzusunda söhbətimizi davam edək. Sabir müəllim, hər vaxtınız xeyir olsun. Salam Tutu xanım, bayramınızı da təbrik edirəm. Təşəkkür edirəm əzizim. Sizlə bahəm. Buyurun, sualınızı ünvanlayın. Mən sizin həmişə dinləyirəm, həmişə də tamaşaçınızla bir. Təşəkkür edirəm. Buyurun, sualınızı eşidək. Tutu xanım, mənim gördüyümdə belə xəstəlik var. Gördüm torluq şahsında həm distrofiya, həm atrofiya var. Atrofiya frigent xəstəliyi var. Tural həkimdən xahiş edirdim ona görə bir nəsə, onun əməliyyatı varmı, ya nəsə bir köməkliyi varmı, gözüm heç olmasa biraz görəm. Aydındır Sabir müəllim, sualınız aydındır. Yani. Sual aydındır. Təşəkkür edirik zənginiz üçün. Buyurun, cavablandıraq bu sual, elə mövzuya aiddir. Zəngidən tamaşaçımız anladığım qədəri ilə, yəni burada bir göz dibinin müəyyən distrofik bir xəstəliyi var. Ola bilər ki, artıq bu gənc yaşlarından bu xəstəlik var. Çox təəssüf ki, bugünkü gün bir çox yəni, eksperimentlər aparılır, bir çox dünyada bir çox çalışmalar var bununla əlaqədar. Ancaq çox təəssüf ki, nəsə bir cərrahiyyə edib bu distrofiyanın qarşısını almaq mümkün deyil. Biz sadəcə xəstəyə medikamentoz, müəyyən bir yardım... Olan görməni saxlamaq üçün. Olan görməni saxlamaq üçün, yəni proqresi azaltmaq üçün. Müalicələr edirik, ancaq çox təəssüf ki, cərrahiyyə ilə biz bunu aradan qaldıra bilmirik. Hələ ki, qaldıra bilmirik. Aydındır. Və keçək bu az öncə izlədiyimiz sujetdəki xəstəyə. Burada makulada bir deşik var idi, mən belə başa düşdüm. Və xəstə xaricdə bu diaqnoz səhv etmirəmsə təsdiqlənib. Yəni, bu xəstələrə yanaşma necə olmalıdır? Hansı risk qrupu olan insanlarda rast gəlinir bu xəstəliklər, ümumiyyətlə? Makula xəstəliyi. Bu, ümumiyyətlə, makula nədir? Ümumiyyətlə, makula başqa bir adla sarı ləkə. Bu, bizim keyfiyyətli görməyimizi təmin edir. Əgər bizim tam torluq işanın tam mərkəzində yerləşir və bizim ən keyfiyyətli görməyimiz o sahədədir. Yəni, hər hansı bir orada olan bir dəyişiklik, yəni hər hansı bir bu xəstəmizdə də olan kimi bir dəlik və s. olarsa, xəstə görməsi azalır və mərkəzi görməsi, mərkəzi görmənin körlüğü ilə nəticələnə bilər. Biz bu xəstəmizdə bəzən yaşa bağlı, çox vaxtı yaşa bağlı bir problemdir. Və əsasən qadın cinsində daha çox biz bunu görürük və 50 yaşından yuxarı olan xəstələrimizdə. Bu adətən bağlıdır gözün içində bir may, göz ümumiyyətcə bir bənzir topa. Məsələn, topun içində bir hava var. Burada balaca bir göz maketimiz olmalıydı. Siz istəyirsiniz göz haqqında danışın. Mən düzdür, nə dərəcədə bizim işimizə yarayar bilmirəm, amma yenə də olsun. Tamaşaçılarımız da görsün ki, biz gözdən danışırıq. Aha, topa bənziyir gözümüz, məsələn, göz, gördüyünüz kimi. Bəli, gördüyünüz kimi bir yuvarlaq bir şəkildədir. Aha. Və gözün içərisində bir maye var. Aha. Biz ona şüşəvari cisim deyirik. Aha. Və bu şüşəvari cisim, yəni bu tam gözün göz boşluğunu doldurur, yəni gözün içərisini doldurur. Və bu şüşəvari cisim zamanla tərkibini dəyişir. Əslində o gel kimidir. Ancaq zamanla daha çox sinereziz dediyimiz, yəni sulanmağa başlayır. Yəni daha tərkibi dəyişir. Və bu tərkibi dəyişdiyi müddətcə... Yəni bu normal haldır mı onun tərkibinin dəyişməsi? Bəli, bu normal tam haldır. Necə ki, yaşlanırıq, tamamilə dərimiz sallanır, o da tərkibini dəyişir. Mən eyni xəstələr də belə bir izah edirəm. Yəni yaşlanmağa bağlı olaraq bu bütün şəxslərdə bu hal baş verir. Və miopik xəstələrdə daha erkən baş verir. Göz iri olduğu üçün, göz böyük olduğu üçün. Bu makula dəliyi dediyimiz, yəni sarı ləkədə tam bu şüşəvari cisimin tam onun üzərinə yapışmış şəkildə olur. Və zaman keçdikcə o yerini dəyişdikdə
özü ilə, yəni tam sarı ləkəni də tam dartaraq orada bir dəlik əmələ gətirir. Orada bir həm bir pərdə əmələ gətirir və eyni zamanda dəlik əmələ gətirir. Və bunun nəticəsində xəstələr mərkəzi görmədə ciddi bir dəyişiklik olur. Yəni xəstələr bir nöqtəyə baxdıqlarında orada bir əyrilik olur və yaxud da qara bir ləkə olur. Tam qara bir ləkə, yəni çünki tam gözün mərkəzində olduğuna görə. Təbii ki, bu cərrahi bir haldır və biz mütləq xəstəni cərrahi etməliyik və nə qədər tez bir zamanda cərrahi edərsək, bu sujetdən də qeyd etdiyimiz kimi, biz yaxşı nəticələr alırıq və dəliyi tam bağlayırıq və yəni bu da bir torlu qışa bir cərrahiyəsidir və nəticələr adətən 90-95%-in üzərində bir uğur əldə edə bilirik. Yəni, burada müraciət etmə tezliyi çox önəmlidir. Nə qədər tez gəlsə, bir o qədər tez dəlik bağlanacaq. Biz çox maraqlı bir haldır ki, dəlik adətən kiçik olur və zamanla böyüyür. Yəni, öz-özünə bağlana bilməz. Çox nadir hallarda birinci dərəcəli dəliklərdə öz-özünə bağlanma ola bilər, ancaq adətən progresidir. Adətən progresidir və bu daha da genişlənir. Biz bu halda təbii ki, mütləq cərrahiyə etməliyik və nə qədər tez qeyd etdiyiniz kimi o qədər daha da uğur nəticə halda əldə edə bilirik. Aydındır. Əziz tamaşaçılarımız, siz də bizim söhbətimizə qoşula bilərsiniz. Bugün göz xəstəliklərindən danışırıq, göz dibi xəstəliklərindən danışırıq. Belə baxanda çox balaca bir orqanda, amma onun xəstəlikləri belə görünə qədər şaxələnir. 012-404-3115-dir bizim əlaqə nömrəmiz. Zəng edin, suallarınızı həkimimizə ünvanlayın. Mən qeyd edim ki, qonağımız Respublika Müalicəvi Diaqnostika Mərkəzinin vitro-retinal göz cərrahı, tibb üzrə elmlər doktoru, doktor Tural Qəlbinurdur. Həmçinin əlavə nəsə başqa suallarınız olsa efirə düşə bilməsəniz, Tural doktorun sosial şəbəkələrinin hesablarını da ekranlarda görürsünüz. Ekranda görüş nömrələrdən də müraciət edə bilərsiniz. Doktor, bunun müalicəsi siz dediniz ki, cərrahiyyə yolundan. Yəni, bu cərrahiyyə, təbii ki, mən demirəm, əməliyyatın gedişatını danışın, amma ümumiyyətlə, yəqin tamaşaçılar da maraqlıdır ki, nə ilə bağlayırsınız o dəliyi? Bilirsiniz, çox maraqlı bir haldır ki, biz yenə bir torlu qışəbi cərrahiyyəsi ilə başlayaraq əməliyyata, biz oradakı bir qat var, bir hissə var. Onun tam o dəliyin çevrəsində. Biz o dəliyi, o membranı oradan soyuruq. Və oradan soyaraq bir növü onu daha da o dəliklərin bir-birinə yaxınlaşdırırıq çevrəsini. Yəni 360 dərəcə olduğuna görə bir-birlərinə yaxınlaşdıraraq və əməliyyatın sonunda biz xəstəyə qaz tətbiq edirik. Yəni genişlənə bilən qazlar var bizim göz cərrahiyyəsində istifadə etdiyimiz və bu cərrahiyyəni və bu qazı tətbiq edərək əməliyyatın sonunda bir növü o iki dəliklərin bir-birinə yaxınlaşdırırıq. Və bu zamanla, hətta bir gündən sonra belə artıq orada bağlanma əmələ gəlir. Və təbii ki, xəstəyə biz eyni zamanda bir baş pozisiyası təqdim etməsini istəyirik. Və bəzən xəstələr bir neçə gün üz aşağı yatırlar və bu da günün bir 90% hissəsini və bununla da biz cərrahiyyəni uğurlu hesab edirik. Çünki əgər o membranı soymaq da artıq bir başqa bir torlu qışanın bir səviyyəsidir, yəni başqa bir cərrahiyyənin bir çox vacib hissələrindən biridir. Biz onu etməsək, o bağlanmır. Hətta belə hallarda olur bəzən dəlik. Yəni, torlu qışa cərrahiyyəsi olunsa belə dəlik təkrar bağlanmır. Yəni, onu mütləq biz o membranı oradan, o hissədən soymalıyıq və dediyim kimi sonunda, cərrahiyyənin sonunda bir qaz tətbiq edirik. Siz bu maraqlı bir haldır ki, bu cərrahiyyədə siz bunu öncə də qeyd etdiniz. Bəzən xəstələr xaricə müraciət etdiklərində, bizim istifadə, əgər qaz tətbiq olunacaqsa, xəstə təyyarəyə təkrar minə bilməz. Yəni, haradasa ən az qaz sorulana qədər, bu qaz da adətən bir aya sorulur. Yəni, təbii ki, bu xəstələrin öz ölkələrində, yəni cərrahi olmaları daha məqsəd yönlüdür. Deyin ki, əgər bir ay, iki ay ölkədən kənarda qalmaq istəyirlərsə, Məncə də. Sonra bir problem olanda da qalarsan o cərrahi, xarici cərrahi axtaraq indi verəsən, Allahın tapasan, yatatmayasan. Yenə də öz həkimlərimiz əziyyət çəkiblər, gediblər xaricdə oxuyublar ki, sizə keyfiyyətli xidmət göstərsinlər. Bu mövzuda gözlü bir xəstəlikləri mövzunu tam güvənə biləcəyiniz həkimdir, doktor Tural Qəlbinur. Tural doktor, ümumiyyətlə, bu gözlü bir xəstəlikləri yayılma tezliyi nə qədərdir? Biz ümumiyyətlə dedik ki, xəstəliklər cavanlaşıb, hər kəs həm media, həm
televiziya hər yerdə bütün gün hər gün bar-bar bağırır ki, xəstəliklər cavanlaşıb, ay aman özümüzü qoruyaq və s. Göz dibi xəstəlikləri necə yayılma tezliyi və yaş qruplarına görə hansı vəziyyətdədir bugün? Bilirsiniz, bugünkü gün bizim ölkəmizdə ən böyük problemlərindən biri diabet xəstəlikdir əslində. Və çox, hətta mən deyərdim, bütün xəstəliklər içərisində ən pik zirvədədir. Çünki hədsiz çox diabet xəstələri var və bu xəstələrin çoxu da xəbərsizdirlər və yaxşı bir təəssüf özlərinə baxmırlar və yaxşı bir müalicə almırlar və bunun nəticəsində ciddi bir göz fəsadları ortaya çıxır və ilk növbədə yəni gözdə fəsad çıxır. Təbii ki, şəkər xəstələrində müxtəlif orqanlarda xəstəliklər ola bilərsiniz bildiyiniz kimi, ancaq göz bunların içində ən həssasıdır və birinci yəni gözdə özünü bir özə verir və xüsusilə də torlu qışada olan, torlu qışada. Və təbii ki, bu diabet bugün ən çoxdur. Yəni, ən sıxlıq olaraq diabet xəstələriniz üzvə ən çoxdur. Bu il bildiyim qədərilə Dünya Diabet Günü diabet və göz xəstəliklərinə həsr olunmuşdur, səhv etmirəmsə. O zaman belə bir sual verim, bəlkə biraz kəskin xəstələnəcək sualım. Bir diabetli xəstənin kör olması üçün neçə il vaxtı var? Sizə elə gəlmirikmi ki, diabetli xəstələr çox gec müraciət edirlər həkimi? Bilirsiniz, bu artıq bir çox elmi çalışmalar bunu göstərdi ki, əgər bir diabet xəstəsi hər hansı bir, əgər bir göstəriş varsa, lazer tətbiq olunmursa göz dibinə və yaxud da ki, müəyyən bir inyeksiyalar var, dərmanlar var, biz gözün içərisindən bir vasitə vururuq, bunlar olunmursa, artıq körlük 50%-dir. Artıq bir təxminən ilk 10 illikdər körlük artıq statistik olaraq artıq 50% bu xəstələrdə körlük baş verə bilər. Və uzun müddətli, bilirsiniz, bu aslıdır diabetin gedişatından. Diabet nə qədər uzun müddətdirsə, orada olan gözdə olacaq ehtimal çox yüksəkdir. Məsələn, 30 illik, 40 illik diabet xəstələrində göz dibində ciddi fəsadlar baş verə bilər. Biz bunu bu cürə hesab edirik, yəni diabetlərdə. Aydındır. Doktor, bəs mənə bir məsələ maraqlıdır. Diabetli xəstələr hansı zaman çərçivəsində həkimə getməlidir? Yəni, 6 aydan birmi göz həkiminə getməlidir, ildə birmi getməlidir? Yoxsa bu gözün mövcud vəziyyətinə görə dəyişirmi bu? Mən bilirsiniz, Amerikan Akademiya Oftalmologiyasının bizə dediyi protokola görə, qeyd etdiyi protokola görə ildə əgər heç bir gözündə heç bir dəyişiklik yoxdursa, ildə bir dəfə. İldə bir dəfə müayinə olmaq kifayətdir. Artıq əgər gözündə bir dənə belə qansızma varsa, cüzi qansızma belə varsa, artıq bu xəstələr 3 ayda bir, 4 ayda bir həkim, göz həkimi nəzarətində olmalıdırlar. Çünki bu inkişaf edə bilər bu hal. İnkişaf etdiyi zamanda, onun zamanında əgər müalicə olarsa, zamanında biz bunun üstünə düşərsək, bunu körlükdən ciddi mənada qurtarmış olur. Qoruya bilər. Çünki ilk olaraq elə zədələnə məsəl göz damarlarıdır ki, bu retinopatiyalar yararlı. Kiçik damarlar mənada qurtarmış olur. Doktor, mən təklif edirəm bizim sujetimizi bir daha izləyək, o qısa sujetimizi ki, yeni qoşulan tamaşaçılarımızı bir az daha marifləndirək, sonra başqa suallarım da olacaq sizə. Buyurun. Görməniz zəifləyib, elə bil gözünüz önündə ildırım çaxılır, qara kölgələr ya da uçuşmalar görürsünüz, yarımçıq görürsünüz, heç nə görmürsünüz. Bunlar torlu qışanın qopması əlamətləridir. Keçər deyib, oftalmoloq müayinəsini gecikdirməyin. Zamanında həkimə müraciət etsəniz, baş verə biləcək körlüğün qarşısını ala bilərik. Görməli olduğunuz çox xoş məqamlar var hələ. Bizimlə sağlam olun. Doğrudan da belə baxanda biz yaz aylarındayıq və yazın gəlişini, təbiətin oyanmasını, nə bilim, ətrafımızı, iş yoldaşlarımızı, yaxınlarımızı, informasiya 80%-ni səhv edəmirsə, biz gözlərimiz vasitəsini alıb qavrayırıq da. Yəni, bu qədər vacib orqanı məncə qorumalıyıq. Mən istəyərdim, siz təcrübənizdə olan maraqlı hadisələrdən də bizə danışasınız. Maraqlı xəstələrdən. Həkim üçün maraqlı hadisə nə ola bilər? Əlbəttə ki, bir uğur, yəni xüsusilə bir cərrahi uğur. Bu cərrahi uğurlar çox olubdur mənim həyatımda.
və bir əgər biz məncə göz həkimi olmaq məncə tibbdə bütün tibbin bütün sahələri təbii ki, müqəddəs sahələr, amma ancaq bir insan gözsüz yaşaya bilməz. Bir insan bəlkə də bir ayaq olmadan və yaxud da bir hissəsi olmadan yaşaya bilər. Ancaq göz olmadan bir insanın yaşamağı mümkün deyil. Əgər biz bir xəstənin gözünü aça biliriksə, yəni bir xəstəyə bir kör olan xəstəni, əgər müalicə oluna bilinən bir əgər bir körlüğü varsa, biz buna işıq veririksə, bu təbiidir ki, bu biz hətta xəstədən daha xoşbəxt özümüzü hiss edirik. Bu hallar təhsiz çoxdur. Məsələn, bizim belə bir xəstəmiz olmuşdu. Tək gözlü bir xəstələr, ən həssas xəstələr sayılır. Çünki onun bütün həyatı bir gözünə bağlıdır. Və o gözündə toruluq işə qopması olan mənim belə onlarca belə bir xəstəm olubdur. Və düşünün ki, bu xəstəm kiminsə yardımı ilə sizin yanınıza gəlir. Öz doğmalarının köməyi ilə əlindən tutaraq sizin yanınıza gəlir. Və bu cərrahiyyədən sonra bir baxıram ki, bəzən İçəri daxil olur, tək. Özü mənə soruşuram ki, siz tək gəlmişsiniz. Deyirəm, mən tək gəlmişəm, çünki hər şeyi görürəm, hətta maşın belə sürürəm. Yəni, bu halı təbiidir ki, bu anda biz dünyanın ən xoşbəxt insanıyıq. Məncə də, bunun qarşısında heç bir maddiyyat dayana bilməz. Heç bir dayanamaz. Dünyada bundan böyük xoşbəxtlik ola bilməz. Bu, çox gözəl bir andır. Hətta bir xəstənin hiss etdiyindən də daha xoşbəxt özümüzü hiss edirik və belə hallar həssiz çoxdur və xüsusən də bir gözü olan xəstələrdə, yəni bir gözündə, o görən gözündə problem olan xəstələrimizdə. Yəni, o əməliyyatın stresini mən bir anlıq təsəvvür edim ki, bilirsən ki, insanın bircə gözü var və o göz sənin əlindədir. O zaman belə çətin əməliyyatları icra edirsinizsə, yəqin ki, digər əməliyyatları, yəni, top çıtlamaq kimi olarsın ki, kataraktadır, bilməm, çəplikdir. Başqa hansı əməliyyatları icra edirsiniz? Biraz tamaşaçılara daha geniş bir alınıq verək. Biz siz ümumiyyətcə, göz kiçik bir orqan olsa da cərrahiyyələri və xəstəlikləri çoxdur. Və bugünkü gün ən çox icra olunan cərrahiyyələrin içərisində katarakt cərrahiyyəsi təxminən dediyim kimi 5-10 dəqiqə ən maksimum çəkən bir cərrahiyyədir. Və ən müasir üsullarla bunu tədbiq edirik və eyni zamanda eynəkdən azad olma əməliyyatlarını, hansı ki, bir neçə saniyə ərzində lazerlə şəxs tam eynəkdən azad olunur. Əməliyyat özü təxminən bir prosedur, həmçə xəstələr bizə soruşur, neçə dəqiqə çəkir. Əslində, lazer neçə saniyə çəkir gözdə, ancaq o xəstənin daxil olması, hazırlanması təxminən bir də 10-15 dəqiqə ərzində bu cərrahiyyəni tamamilə uğurlu bir şəkildə etmək olar. Biz hətta bu cərrahiyyəni öz həkim həmkarlarımıza edirik. Hətta mənim asistentim belə əməliyyat olunubdur, yəni göz həkimi. Yəni biz bir çox, yəni bu tam etibarlı bir cərrahiyyədir və əgər biz özümüzə bunu ediriksə, öz həmkarlarımıza və həkim cərrah həmkarlarımıza. Təbii ki, həkim özünü ən yaxşısını seçir, buna əmin olun. Tamamilə doğrudur və bu həmişə bizə xəstələrimiz bunu soruşurlar bizdən. Təbiidir ki, bunları bu geniş bir şəkildə edirik. Qara su xəstəliyini olan glaukoma cərrahiyyələrini və yaxud da ki, müəyyən uşaqlarda olan çəplik cərrahiyyəsini uğurlu bir şəkildə tətbiq olunur. Aydındır. Bizim vaxtımız tamamdır mı uşaqlar, yoxsa qalıb mı hələ? Bir dəqiqəmiz varsa. Demək olar ki, tamamdır. O zaman mən bir daha Tural doktor haqqında tamaşaçılarımıza məlumat verim. Respublika Müalicəvi Diagnostika Mərkəzinin vitrorexinal göz cərrahı. Qeyd edim ki, doktor Tural Qəlbinur 19 yaşında göz xəstəlikləri ixtisasına başlayan dünyanın ən gənc oftalmoloqudur. 23 yaşında tibb elmləri namizədi və 34 yaşında Azərbaycanın tibb sahəsində ən gənc elmlər doktor alimlik dərəcəsini alan ilk Azərbaycanlı oftalmoloqdur. 2006-2008-ci illərdə İsrailin Yerusalim şəhərində Hadassah Hebrev Universitetinin oftalmologiya kafedrasında vitrorexinal xəstəliklər və cərrahiyyə üzrə cərrahi fellowship təhsil almışdır. Həmin ildən 2010-cu ilədək dünyanın ən aparıcı tibb universitetlərinin biri olan Kanadanın Toronto Universitetinin göz xəstəlikləri kafedrasında vitrorexinal göz cərrahi kimi çalışmışdır. Uzmanlıq təhsilini də Türkiyədə almışdır. Yəni, mən bunları da sadalamaqda məqsədim həkimimizi tanıyaq, özümüzünkünü tanıyaq, dəyər verək. Ki, bir problem olanda hara müraciət edəcəyimizi bilək. Doktor, mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Çox sağ olun ki, bizimkisiniz. Və mən sizi səbirsizlə yenidən studiyamızda gözləyirəm ki, digər mövzulara da toxunaq.
yaxşı baxın əziz tamaşaçılarımız. Sağlamlığımızı sağlam ikən qoruyaq. Məncə bu tatil günlərindən istifadə edib övladlarınızın həm də gözünü yoxlatdırın. Mütləq yoxlatdırın ki, gələcəkdə bir problem olanda bunun günahkarı olaraq sizi görməsin. Salamat qalın, sağ olun.